Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında vergi məcəlləsinə dəyişikliklər təklif olunub. Təklif olunan dəyişikliyin müzakirəsi zamanı Dövlət Vergi Xidmətinin rəisi Orxan Nəzərlidəyib ki, mikro sahibkarlıqdan kiçik sahibkarlığa keçəndə vergi yükü kifayət qədər artır. Bu da sahibkarların vergi yükündən gizlətmək məqsədi ilə müəyyən sxemlərdən istifadə etməsinə gətirib çıxarır. Lakin dəyişikliyə əsasən kiçik dövriyyəli mikro sahibkarlıq subyektlərinin 5%-lik güzəştli gəlir vergisindən 20%-li gəlir vergisinə keçirilməsi də gözlənilir. Məsələ ilə bağlı mövqeyini öyrənməyə çalışdığımız Dövlət Vergi Xidmətindən bildirildi ki, yalnız dəyişiklik Milli Məclisdə müzakirə olunub təklif qəbul edildikdən sonra bu mövzuda açıqlama verə bilərlər. İqtisadçı ekspert Razi Abbasbəyli qeyd edir ki, vergi məcəlləsinə dəyişikliyin vergidən yayınma hallarının qarşısının alınması məqsədi ilə təklif olunduğu bildirilsə də, bu dəyişiklik mikro sahibkarlıq subyektləri üçün problem yaradacaq. Bu mikro sahibkarlar üçün kifayət qədər ağır bir yüktür bu baxımdan da e, burada əsas məqsəd xüsusilə də mikro sahibçilik fəaliyyəti ilə məşğul olan bir neçə nəfərdən ibarət vergi ödəyicisinin hüquqi şəxslərə, böyük şirkətlərə və finmalara böyük məbləğdə, küllü mə e, miqdarda e, vəsait ödənişləri qarşılığında etməsini ə e, belə də liberallaşdırmaq məqsədi güdür. Çalışırlar ki, bu məsələni liberallaşdır olsunlar və bu istiqamətdə vergidən yayınmanın, e, vergi maxinasiyalarının qarşısı alınsın. E, hər halda bunun hansı şəkildə tətbiq ediləcəyi hələlik e, konkretləşməyib, amma nəzərə almaq lazımdır ki, burada həm də kifayət qədər böyük kontingent e, e, əziyyət çəkəcək vergi ödəyicisi olan və onlar heç də iri dövrəyəsi olmayan bir neçə nəfərdən ibarət kiçik mikro sahibkarluq subyektləridir. İqtisadçı ekspert Eldəniz Zəmirovun fikrincə isə nəzərdə tutulan dəyişiklik vergi daxil olmalarında azalmanı kompensasiya etmək məqsədi daşıyır. Ancaq ekspert hesab edir ki, vergi daxil olmalarını artırmaq məqsədi ilə mikro sahibkarlar üzərində belə bir dəyişikliyin tətbiqi doğru deyil. Bununla bağlı daha çox iri sahibkarlar üzərində fokuslanılmalıdır. Dünyanın aparıcı inkişaf etmiş ölkələrində sahibkarlığa qarşı e, münasibətin fəlsəfəsində e, belə bir e, çığ şoar durur. Mikro sahibçilə ki sahibkara dəstək ol, orta sahibkara toxunma, böyük sahibkara nəzarət et. Yəni bu prinsip olmadığı sürece düşünürəm ki, həm vergi daxil olmalarında, həm iqtisadi digər sektorlarında ümumiyyətlə iqtisadi aktivlikdə və sahibkarlığın inkişafında ciddi nəticələrə Nail olmaq çox çətindir. Ekspert bildirir ki, vergi məcəlləsinə təklif olunan dəyişiklik qiymət artımına səbəb olmaqla yanaşı, həm də xidmət sektorunda yeni subyektlərin yaranmasına əngəl törədəcək. Qeyd edək ki, 2 il əvvəl kiçik dövrəli mikro sahibkarlıq subyektləri 2%lik Bakıda 4%lik sadələşdirilmiş vergidən azad edilə 5%lik güzəştli gəlir vergisinə keçirilmişdi. Orxan Aslan APA TV